Allah'ın dini her fikirlerde gezebilmez. Biz ahiretimizi hoşbəxt edəcək. Qəbir hesabından bizə aman verəcək. Günahlarımızın əff olunmasına səbəb olacaq. Dualarımızın qəbul olunmasına səbəb olacaq. Beləliklə, günahlar yükündən azad olub, uca Allahın qatında bir dəyər qazanacağımız dini məsumluq çərçivəsindən kənar nə inanmamışıq, nə bir kəsə belə bir yolda söz deməmişik. Bizi saadətə çatdıran din budur. Ümumiyyətlə, din məfhumunu anlamaq özü böyük bir İdeoloji vəzifədir, etiqadi vəzifədir. Hər bir insana din kəlməsi deyəndə doğru anlaması öz üzərində vacibdir. Nədir din? Nədən ibarətdir bu din? Bu din niyə lazımdır? Din həyat üçünmü gəlib, yoxsa həyat özü dinmi deməkdir? Bu kimi suallara insan cavablandırmalıdır öz üzərində. Çünki onun etiqadıdır. Sən həyatını dinə təslim etmiş bir insansan. Dini əhkama iman gətirmiş insansan. Sən onun din adına sənə deyilən hər bir şeyə inanmaq məcburiyyətində qalacaqsan. Onun üçün də kimdən istinad olunması məsələnin ən mühüm tərəfidir. Dəyərli dostlar, dəyərli möminlər, müqəddimədə dinimizin müdafiəsi naminə bu mütəhər hədisi sizin huzurunuza tərcümə edirəm. Din çox böyük bir məfhumdur. Din məşğuliyyət deyil. Dinlə, dinə iman gətirmisənsə bir hobbiyə iman gətirməmsən. Din sənin həyatından ayrılmış bir xüsusi məşğuliyyətin deyil. Din idman deyil. Din həyatı əhatə eləyən hər bir şeyin məcmuəsidir. Özündə cəmləşdirir. Din həyatdır. İmam Baqir aleyhisselamın mötəbər sözü əsasında deyirəm mən bu sözü. La həyata illa bid din. Din yoxdursa həyat deyə anlayış yoxdur. Din həyatın bir hissəsi yox, hamısıdır. Amma bir şərtlə, bu dini doğru ünvandan öyrənmək şərti ilə. Əgər bu ünvanı çaşdırdınsa, yanlış getdinsə, sən hər şeyə kökdən yanlış inanacaqsan. Din Allah tərəfindən bəşərin hidayəti üçün göndərilmiş qanunların məcmuəsidir. İnsan həyatının bütün ehtiyaclarını özündə ehtiva edir. A-dan Z-yə, fərdi ibadətlərdən ictimai münasibətlərə qədər, cavanından yaşlısına, bəyindən xanımına, ticarətindən hər bir şeyinə qədər dində hökmlər mövcuddur, ilahi istəklər mövcuddur. Bu onu deyir ki, dində insan həyatının hansı sahəsi olursa olsun, o haqda bir hökm olmamış deyil, mütləq bir yol vardır. Mütləq bir ilahi tərz vardır. Mütləq yaradanın bir iradəsi vardır. Bəli, bunlar hamısı bu dinin içində olan hökmlərdir. Amma və lakin dinin öz mütəxəssislərinin sayəsində. Bəşər, İslam bugün İnsanları bir araya elə də nəticəli gətirə bilmirsə, bugün İslam daxilində müxtəlif məzhəblər birləşə bilmirsə, bugün mən halal, sən haram, mən halal deyə fərqli cür inanırıqsa, halbuki kimiz də güya müsəlmanıq, kimiz də qiblə əhliyik, bunun bir səbəbi var. Dini mütəxəssisindən ayırdığımız üçün biz bugünə düşmüşük. O mütəxəssis imamətdir. Peyğəmbərimizin dediyi kəlməyə əsasən özü başda olmaqla ondan sonra dinin sahibləri kim olduğunu insan evladı öyrənməlidir. Elə belə deyil ki, din adına, Allah adına insan öz rəyi və öz düşüncəsi ilə danışması insan üçün hesab olunmuş ən böyük zəlalətdir. Mən icazənizlə Uca Mövlamız İmam Rıza aleyhissalamdan nəql olunmuş, o da öz atasından nəql etmiş, mütəhər atası da öz atasından, bu silsilə ilə Əmirül Müminin Mövlamızdan, o Həzrət Rəsul-i Əkrəmdən, Rəsul-i Əkrəm Mövlamız da uca Allahdan gəldiyi bu xəbəri bizə belə buyurur. Bismillahirrahmanirrahim.
Kâlallâhu azze ve cel, Allah Resulü buyurur sallallahu aleyhi ve aleyh, müteâlallah mene bele emr eledi. Müteâlallah mene bele dedi. Bakın peygamberin dediği sözler özünün düşünüp netice alıp dediği sözler değil. Beyin baştan ayağa ilahi formattı. Yani orada ben düşünüm, fikirleşim, sana cevap deyerem diye bir şey yoktu peygamberin mütehher beyninde. Birbaşa yerinde derhal o dakika, o an onun cevabı hazırdı. Hatta sen onu içinden hele çıkartmamışsan o bilir ki orada ne var, ne çıkacak o sualdan. Din budur. Paç beynin mehsuludur din. Kamil elim sahibi olan beynin mehsuludur din. Ve bütün hamı o dine, o beyne itaat etmek zorundadır. Eğer tövhide iman getirmişse. Allah müteal buyurur. Ma amene bi men fessere bi ra'yihi kelami. Açar kulaklarımızı, yaxşı eşidey bu Mevla'nın sözünü. Nağıllar aleminden çıkıp doğru din tanımak lazımdır. Her yerinden duran bir din adına bir hüküm değerse dinsiz kalarsan insan, her bir insan durup bu halaldır, bu haramdır öz düşüncesiyle seni dine davet etmiş kimi görse derse, bil ki o seni öz fikirlerine esir edecek. Sen masumdan başka hiç kimin fikrine esir olacak böyle bir vacibin yoktur küreğinde. Herkes, uca Rabbimiz buyurur, benim kelimelerimi, yani kelimeler nedir? İlahi kelimelerin içinde vacibler de mevcuttur, haramlar da mevcuttur, nasihatler de mevcuttur, qadağa olanlar, olmayanlar, keçmiş, gelecek, gündem, bütün her bir şey, yani ilahinin insan üzerinde tətbiq ettiği, təyin ettiği hükümler, hamısı külliyet olarak ilahi kelimeler adlanır. Kelimetullah hiyel ulya, Kur'an ayesidir. Uca olan Allah kelimesidir. Sözü bağlayan Allah kelimesidir. İki münakişeye hüküm vuran Allah kelimesidir. Yani bir kelimedir ki kelimesinin üstüne başka bir kelime yoktu. Herkes öz rəyi esasında benim adıma danışıbsa o mene iman getirmeyib. Bu bilirsen ne demektir? Bu her dövrün belası. Herkes öz düşüncesi, bir rəyihi, rəy nedir? Mənim düşüncem, subyektif yanaşmam. Rəy ne deyirlər? Rəy, filan kəsin rəyi. Yani filan kəs belə düşündü. Bu qədər, bu çərçivədə, bu əndazədə, bu ölçüdə. Kimsə öz rəyini mənim adıma danışarsa, öz düşüncesini uca Allah'ın iradesinin adına danışarsa ma amene bi, mene iman getirmiyor bu. Aha, demeli Allah'a iman getirmek için öz adımıza danışmak diye bir şey qadağan olundu. Bəs necə gedib çıxmalıyıq ora? Yavaş yavaş inşallah bilərik. Ve ma arafeni men şəbbəhəni bi xalqi. Məni yaratdıqlarıma bənzədən məni tanımaz. Deməli əslində insanın rəyi ilə danışması, Allah adına danışması və mən öz düşüncəmi sənə Allah adına inandırmağım səndə Allahı yaratdığına bənzətmə formalaşdırır. Sən Allahı mənim düşüncəmdə tanıyırsan, mənim məhdud çərçivəmdə tanıyacaqsan, mənim naqis təfəkkürümdə tanıyacaqsan. Əgər mən öz fikrimi sənə din adına deyirəmsə, səndə formalaşan Allah artıq yaradılmışlara oxşayan Allah olacaq. Fikrim aydındır mı? Mənim deyil, ha İmam Rıza aleyhisselam silsiləvi olaraq peyğəmbərə çıxır. Peyğəmbərimiz sallallahu aleyhi ve aleyhi ve sellem müteal Allah'ın xəbərini bizə deyir. Allah da buyurur, öz rəyini mənim kəlməmin adınla danışan mənə iman gətirməyib. Kim belə danışsa müxatəbində Allah'ın yaradılmışlara bənzər bir forması yaranacak. Yani Allah yaradılmışlarda olan her bir xüsusiyyət onda da var. Belə formalaşacak. Ve bundan böyük zəlalət mi var? Deməli belə deyil. Deməli bugün insanların belki de problemleri elə budur. Egoizmi məhv edə bilmirlər.
özüm adına danışmağa cəsarət tapır insan. İnsan evladı öz düşüncəsini yaradan adına danışa biləcək cəsarət tapır. Bu din deyildir. Və ma əla dini mən istəmələl qiyasə fi dini. O adam ki qiyas deyiləm, yəni ağlın hiləsi. Qiyas buna deyilir. Ağıl böyük qüvvədir. Amma ağılla doğru təlim verməsən, hiləgərliyi ağıl olaraq sənə göstərəcək. Hiləgərliyi məharətlə bacaranda elə biləcəksən, məharətdə ağıl sahibisin. Ağılı ağıl edən xaliqinin hökmünə itayət olmasıdır. Öz qərarları ilə addımlaması deyil. İmam Rıza ağanın başqa bir hədisi var. La yudanullahu bil uqulin naqisə. Allaha naqis ağılların qərarlarıyla ibadət eləmək tamamən zəlalətdir. Yəni demək istəyir ki, sən özündən Allaha hökm tətbiq etmə. Sən öz düşüncəni Allah belə istəyərmiş kimi qəbul etmə. Onun istəklərinin nə olduğunu öyrən, özünü ona uyğunlaşdır. Öz əxlaqını, təfəkkürünü ona formalaşdır. O hökmə şəkilləndir. Bəs Allahın istəyini kimdən öyrənək? Bax, burada yenə də peyğəmbərlik və imamətin zərurəti ortalığa çıxır. Dəyərli möminlər, ravi deyir, İmam Rıza əleyhissəlamdan bir ayə haqqında soruşdum. Vəla yəşfəuna illə mən irtəzə. Bu ayədi Quranda, deyim sizə hansı surədədir, mübarək, Ənbiya surəsindədir bu ayə. Baxa bilərsiniz. La yəşfəun illə mən irtəzə. İllə limən irtəzə. Allahın razı olduğu kimsələr istisna, qiyamətdə heç kim biri digərinə kömək eləyə bilməz, şəfayət eləyə bilməz. Yalnız Allahın razı olduqları zümrə biri digərinə kömək və şəfayət eləyəcəklər. Mən deyir, bu ayənin açıqlaması haqqında İmam Rıza əleyhissalamdan soruşdum. Həzrət Qalə belə buyurdu. La yəşfəunə, şəfayət eləyə bilməz heç kim, illə limən irtəzəllahu dinəhu. O adam ki, Allah onun dinindən razıdır, ondan başqa heç kəs şəfayət eləyə bilməz. Allahın dini nədir? Yəni, ilahi kəlmələri doğru ünvandan öyrənmək. Allahın dininin düşməni mənim çərçivəm qədər nədir? Öz qərarlarımı Allah adına danışmaq. Öz naqis düşüncəmi Allah adına demək. Özüm belə gəlir, hə, bu halaldır. Yox, bu haramdır. Bu inşallah odur, o inşallah budur. Belə dinmi olmaz ki? Bu ciddiyyət deyil. Əgər hər kəs öz fikrini deməsi Allah adına caizdirsə, onda da risalət, nübüvvət, imamət, kitab, Cəbrail nəyə lazım idi? Bütün bunlar olmasın deyə onlar var. İnsan özü özünə, öz qərarlarını Allahla bağlamasın deyə var. İnsan iman gətirir bir ideologiyaya. O ideologiya sənin beynində deyil, Allah təyin etdiyi şəxsin beynindədir. Sən beynini onun beyninə uyğunlaşdırmalısın. Əgər imanın varsa, in kuntum müminin. Əgər imanın varsa. Bu dinin qısa bir gediş xətti idi ki, istədim bu əziz mövlud günündə bir daha beynimizdə dinimizi doğru ünvandan öyrənməyimizin zərurətini də xatırlamış olaq. Allah dünya və axirət bizi bəyəndiyi və Quranda dediyi Allah yanında din yalnız İslamdır dediyi o ayədəki həqiqi dinə, həqiqi simada tabi olanlardan qərar versin inşallah. Bu zamanın çox vacib bir məsələsidir. Çünki doğrudan da özəl düşüncələr, ağıl qüvvəsini doğru tanımamağın nəticələri insan evladı arasında Allah adına müxtəlif cür danışmalara səbəb oldu. Əziz Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm mötəbər sözlərində ümmətə səqələyini əmanət qoydu. Bunu hamınız yaxşı bilirsiniz. Quran və Əhl-i Beyt birliyi. Bütün bunlar hamısı din adına adi insanların əhkam kəsməməsi üçün idi. Allah adına bu olar, bu olmazı insanların öz beyninin ixtiyarına buraxmadı Allah Rəsulu. Buraxa da bilməzdi, olmazdı da.
Çünkü Allah'ın ona verdiği şeyi buyurun verdim size diyebilmezdi. İmam Hüseyin aleyhisselam hemen şey için şehit olsun, peygamber onu versin kime geldi? Bu doğru yanaşma değil. Allah Resulü'nün segeleyin kimi iki ağır emaneti ümmetin küreğine vacip təyin etmesi ve müteber ayelerimiz ve hadislerimize esasen kıyamet günü de bizden hemen emaneti sual eləməsi yine de insanoğlunun öz ağlıyla din adına danışmasının qadağı olmasının açıq aşkar görüntüsüdür. O varsa, ben ağlıma esaslanıp din danışa bilmərəm. Ağıl kanunların altında aktiv olan bir qüvvədir. Aleyküm selam. Ağla kanun düstur verməsən, öz başına kanun düstur təyin eləyə bilməz. Ağıl dəyərli bir neymətdir. Ağıl qüvvədir. Ağılın haqqında Kitabul Əql vəl Cəhil açın, baxın. Kafisində, Biharul Ənvarında neçə böyük fəsil dərslər var. Ağılın nemət olması, o olması, bu olması. Amma bütün bu dəyər qazanmış ağıl nübüvvətin risalətinə tabe olan ağıldır. Üstünə çıxanı yox. Üstünə çıxanı yox. Mən həmişə bu misalı bənzədirəm. Mövlamızın imamət və vilayəti ilə qarşı tərəfin yaratdığı bir mübarizə ki var. Əslində, biri risalet, biri ağıl. Bize göre risalet ağıldan üstündü, onlara göre ağıl risaletten üstün olabilirmiş. Hiç vaxtı benim ağlım risaletten üstün olabilmez. Hiç vaxtı. Ne benim, ne senin, ne bizim, ne cemimizin. Yığışaq da, gelin yığışaq. Hamımız Allah'a hamd olsun. İçinizde müəllimler var, şairler var, hekimler var, ziyali insanlar var. İnanmırsınızsa mənə, cəfəngiyatdırsa eğer danışdığım, nəuzubillah, buyurun. Oturaq, yığışaq, başlarımızı birləşdirək, ayəyə və hədisə istinad etmədən Allah adına bir şeyə onun necə istədiyinə çataq. Əmin olaq ki, biz doğru çatdıq. Qapı bağlıdır. Qapı bağlıdır. Onun üçün dini doğru yaşamaq və onu gələcək nəsillərə doğru çatdırmaq hər birimizin borcudur. Bu belə olmadıqda insanlar hərə bir düşüncəsilə yüz yerə parçalayacaqlar bu dini. Necə ki də artıq parçalanmış bir vəziyyətdədir. Allah onun həkiminin zühurunu təcil eləsin inşallah.